Ukrayna Uhandan olan həmyerlilərini qəbul etməkdən imtina etdi. Kiyev vilayətinin Obuxov rayon şurasının deputatları fövqəladə iclasda Çin Uhandan evakuasiya olmuş soydaşlarının yerləşdirilməsinə icazə verilməməsi qərarı alıb. Qalanyus xəbər verir ki, şura Ukrayna prezidenti Vladimir Zelenski və millət vəkili Aleksandr Dubinskiyə müraciət edib. Verilən məlumata görə Ukraynadan evakuasiya olmuş vətəndaşlar Uhan ərazisində müvəqqəti təcrid olunmayan potensial yoluxmuş müəssisələrə yerləşdirilməsinin qarşısını almaq və bununla da əlavə risklər aradan qaldırmaq qərarına gəlib.